Yumurta vururlar, saçın kesiblər. Saçın kesmək ən pis şeydir, ürəyim partlayır. Çoxdayıq, mən deyirəm də, mən 36 ildir bu məktəbdə işləyirəm, mən birinci dəfədir belə bir hadisə ilə üzbəyüz oldum. Zarafat etmək məqsədi ilə bunu etmişdir və çox peşman olduğunu bildirmişdir. Kukula. Sıçan. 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 Besidi, besidi. Öz üstüne şey olacak bir yere. Ne olma kesme ya bana. Ne bitki ya? Aa! Aa! Öyle mi? Yaşlı yer öyle mi?